Saadet Ömer kızı Nəbiyeva, sazın sözün beşiği olan Ulu Borçalının, baş keçid bölgəsinin Dəmirçi Hasanlı, indiki Qızıl Kilsə kəndində 1951-ci ildə fevral ayının 13-də dünyaya göz açıb. Oradan Türk dünyasına sözünün qüdrəti ilə nur saçıb. Müasir Azərbaycan ədəbiyyatında öz dəsxətti ilə seçilir. Yaradıcılığa çox erkən yaşlarından başlamış. İlk şiirini 5-ci sinifdə yazmışdı. Onun doğulduğu ətraf mühit Saadet Butan'ın yaradıcılığına müsbət təsir etmişdi. Körpə yaşlarından doğma atasının, eləcə də adı bəlli düdükçü, zurnaçı Alı Qaranın çaldığı ağır batman el havalarının laylalarında, ustad ozanlarımızın el məclislərində söylədikləri dastanlarımızın hikmətində, nənələrimizin bayatlarında, laylalarında, ağlarında büyüyüb. Diş göynədən buz bulaqları billurluğundan, dağ havalarının saflığından qidalanıb, mayası sazdan, sözdən yoğrulan balaca saadət elə bu ruhla da pərvəriş tapır, fıçır tökür, çiçək açır. Nə şana eğilib, nə də şöhrətə, çevirib yönünü uca qüdrətə, çatıb el içində ali hörmətə, haq sözün binası saadət buta. Onun könül adlı öz dərgahı var, sevdalı qəlbinin söz dərgahı var, baş keçid adında qibləgahı var, sevginin dəryası saadət buta. Haqdan şair ona tərif nə gərək, kaş bacaraq sevgimizi göstərək, bu ad günü, bu şad günün mübarək, dünyalar dünyası saadət buta. Çox görüftü taleyində boran, qar, nə qədər qəm, kədər, nə qədər qubar, yollarına ha çıxsa da yüzər yar, olub haqq aynası saadət buta. Öz halal payında əhdin ilqarım, sədaqət səmtini onda axtarım, gördüyü bir gündən güllü ildarım, öz halal anası saadət buta. Öz halal anası saadət buta. Qara papaq yurdu Türk torpağında, aman baş keçidin öz qucağında, bülbülə dönmüşdük gül budağında, hamamlı kəndinə olmuşduq mehman, bir buta, bir güllü, bir Kəniyaz aslan. O dağlarda elə əhli hal olan, hər kəlməsi şirin, şəkər, bal olan, söz çeşməsi çağladıqca sel olan, bir buta var idi bir Kəniyaz aslan. Baş keçid deyəndə tırpını butan, mamırlı dağların qoynuna qaçan, güllü tomarlıya sirrini açan, bir buta var idi bir Kəniyaz aslan. Var Qazaq elinin 50 güllüsü, Kəmərli kəndinin 50 güllüsü, Mamet qardaşımın telli güllüsü, hamı bir-birinə söyləyirdi can, bir buta var idi, bir Kəniyaz aslan. Zirvələrin zirvə kimi yanında, ulu yurdun ateşi var canında, el sevgisi at oynadan qanında, bir buta var idi, bir Kəniyaz aslan. Hamamlı havalı qapılar döyən, İncə mətləblərin telinə dəyən, güllü tomarlıya alqışlar deyən,
bir buta var idi, bir knyaz aslan. Ziyaret eyledik, dosttan danıştık, vekilden, sonadan, dastan danıştık. Fələh ilə kim əkər, bostan danışdıq, bu görüş yadımdan çıxmaz heç zaman. Bir buta var idi, bir kniyaz aslan. Ümman eşqi çağladıqca sel olan, baş keçidə qanad olan, qol olan, vətən adlı bir sevdaya qul olan, bir buta var idi. Bir kniyaz aslan. Unudulmaz o yer, o məkan, o tağ, o günlərdən xatirələr qalacaq. Güllü tomarlıya dost doğma ocaq, bir buta var idi, bir kniyaz aslan. Bir buta var idi, bir kniyaz aslan. Baxmadıq yağışdı, dumandı, çəndi, endik bulaq üstə dolandıq kəndi, hər tərəf ormandı, güllü çəməndi. Mənzilə qayıtdıq, düşəndə axşam, bir buta var idi, bir kniyaz aslan. Borçalısı ozan olan dilində, layqaları ana sazın telində, Türk yurdunda, qara papaq elində, bir buta var idi, bir kniyaz aslan. Düzüldü sürfəyə, bal ilə qaymaq, yeddi qat fəsəli yanında quymaq, dağlar nimətindən olar mı doymaq? Qulluq eyləyirdi, zöhrə mehriban, bir buta var idi, bir kniyaz aslan. Aşıq sona dualarla anıldı, güllü burada əlfini yanıldı, söz sovqatı arlandı, duruldu, bir buta var idi, bir kniyaz aslan. Şairlər meydanı vermişdi sözə, tamaraq danışırdı şirin baməzə. Elə məst olmuşduq qarmuna, saza, qonaqlar gedəndə sökülürdü dam. Bir buta var idi, bir kniyaz aslan. Söyləyin, kim doyar vəfalı dostan? Doymadım, ay güllü, ay kniyaz aslan. İncidi mi, yaqutdu mu, ləvdi mi? Ümitdi mi, uğurdu mu, surdu mu? Loğman olub, candan alır dərdini. Neçə-neçə könül açar xoş səsi. Bir layladır aşıq pəri məclisi. Aşıq pəri, pərilərin nənəsi. Narınç xatun, anaların anası. Onlar olub bu məclisin binası. Nəsil-nəsil yaşadıqlar bu hissi. Bir layladır aşıq pəri məclisi. Həm nurani, həm pirani, xoşavaz. Aşıq sonu haqda daha qayıtmaz. Saadət butanın ruhu bahar, yaz. Başda tacdı sazın sözün sevgisi. Bir layla da aşıq pəri məclisi. Bugün eldən alır gücü qüvvəti. El də verir pərilərə qiyməti. Başda gəlir xalq içində hörməti. Mərifətdir divanisi təcnisi. Bir layladır aşıq pəri məclisi. Pərvanəsi pərvanədir başına. Bağban olub baharına, qışına. Güllü yaş çalayar ömür yaşına. Ömrü boyu sevindirər hər kəsi. Bir layladır aşıq pəri məclisi. Bir layladır aşıq pəri məclisi.